Selam izleyiciler, bu videoda DİM'in yeni kimya tez toplusundan alkanlar mevzusunda bir neçe sual izah edeceğim. 53'e kadar geçen mevzuda, geçen videoda izah edilmiştim. 54'ten itibaren devam edirik. Ne deyir 54'te? Her bir reaksiyaya 1 mol metan daxil olarsa X, Y ve Z arasındaki münasibeti müəyyən edin. Baxaq, birinci reaksiya. Aha, sol tarafa gelen reaksiyaya baxaq. Metanın 1000 derecede parçalanması. Birinci reaksiya. Metan 1000 derecede parçalanırsa karbon ve hidrogen gazı alınır. Eğer 1 mol metan götürmüş ise 2 mol hidrogen alınır. Yani X beraberdir 2'ye. Y'ın alınma reaksiyasında metanın suyla reaksiyası baş verir. Metan plus H2O alınır sintez gazı. Yani CO plus 3 mol H2. Burada Y beraberdir 3'e. Ve sağ tarafa gelen reaksiyada metanın üstüne gelmişik karbon gazı. Bu reaksiyada da yine sintez gazı alınır. Ama 2 mol meta, 2 mol dem gazı ve 2 mol hidrogen alınır. Düzdür mü? Bəli. Əmsallaşdırmağa ihtiyaç yoxdur. Onsuz da əmsallaşdırılmış şəkildə yazmışam. Burada da 1 mol metandan 2 mol hidrogen alınır. Yəni Z də bərabərdir 2-yə. İndi biz münasibəti necə quracağıq? Y böyükdür. X bərabərdir Z-ə. Bu şəkildə quracağıq. Cavab C variantı olacaq. Yəni əsas burada reaksiyaları bilmək lazımdır ki, testi həll edə biləsiniz. 55'te deyir ki, molekulunda 7 karbon atomu olan alkan X'dir. Karbon atomlarının növü 5 tane birli karbon var. İkili karbon yoxdur. Bir tane üçlü, bir tane dördlü karbon var. Dördlü karbon eğer budursa, üçlü karbonu da məsəl üçün bunu üçlü karbon götürək. Üzr istəyirəm. Aha, bu da olsun üçlü karbon. Ve baxaq görün beşli karbon. Daha doğrusu birli karbon 5 tane değil mi? Baxın bu karbonlar birli karbonlardır. 5 tane, bəli 5 tane birli karbon var. İndi bu alkanı beynəlxalq nomenklatura ilə adlandırmalıyıq. Uzun zəncir seçməliyik. Şaxaya yaxın olan tərəfdən rəqəmləməliyik. Şaxələnmə hər iki tərəfə eyni yaxınlıqdadır. Ona görə daha çox şaxı olan tərəfdən rəqəmləməliyik. Yəni sol tərəfdən 1, 2, 3, 4. Adı belə olacaq maddənin. 2, 2, di, metil. Təbii ki, mən hidrogenləri yazmamışam. A, 2, 2, di, metil deyil bu. Xeyir, 2, 2, 3, trimetildir. Üçüncüdə də var bir metil. Və əsas zəncirdə 4 karbon var. Ona görə də butan deyəcəyik. 2, 2, 3, trimetil, butan cavab olacaq C variantı. 56'da deyir ki, hansı alkil xloridə natriumla təsir etdikdə hidrogenə görə nisbi sıxlığı 29'a bərabər olan alkan alınır. Aha. Hidrogenə görə nisbi sıxlığı 29'a bərabər olan alkan. Baxın, hidrogenin ayrı bizə verilib bir məsələdə. Deməli, hidrogen qazının emeri bərabərdir 2-yə. Və hidrogenə görə nisbi sıxlığı 29'a bərabərdir. Bu nə deməkdir? Yəni hidrogendən 29 dəfə ağırdır. Bizim axtardığımız bu X alkanı 2 vur 29. Emeri bərabərdir 58-ə. Alkanların emerini 14'ün plus 2 ilə hesablayırıqsa, bu rəqəm 58'dir. 14'ün 56'ya bərabərdir. N də 4'ə bərabərdir. Yəni, alınan alkanın, yəni reaksiyadan alınan alkanın 4 karbonu var. Bu C4H10'dur. Yaxşı, indi gəlin düşünək. Hansı alkil xloridə natriumla təsir etsək C4H10 alınar? Təbii ki, C2H5 xloridə. Axı, Wurtz reaksiyasında, yəni alkil xloridə natriumla təsir etdikdə zəncir 2 dəfə böyüyür. Yəni C2H5 xlorid götürsək, üstünə natrium gəlsək, hərəsindən 2 mol götürməliyik. Natrium gəlib xlorları qoparacaq. C2H5 də C2H5-ə birləşərək C4H10-a çevriləcək.
57. Metanın termiki parçalanmasından onda 5 mol asetilen alınıp bu zaman neçə mol hidrogen alınır? Metan 1500 derecede təxminən parçalananda asetilen alınır C2H2 ve hidrogen. Reaksiyanı əmsallaşdıranda metana 2, hidrogene 3 veririk. İndi, eğer onda 5 mol asetilen alınıbsa, neçə litr hidrogen alınar? X litr. 1 mol asetilen alınanda 3 mol hidrogen alınır. Bu da 67, onda 2 litredir. Bizim cevabımız olacaq 33 tam onda 6 litr. Tənasubu özünüz də hesablayıb cevabı tapa bilərsiniz. Yəni Y variantı doğru cevabdır. 58. 1,12 litr etanın, yəni C2H6'nın xlorlaşmasından 7,3 gram H-xlor alınıb. Etan molekulunda neçə hidrogen atomu xlorla əvəz olunub? Baxın, etanın 6 dənə hidrogeni var. Yəni bu 6 hidrogenin hamısı da xlorla əvəz oluna bilər. Və yaxud 1-i, 2-i, 3-ü, 4-ü, 5-i də əvəz oluna bilər. Bunu necə tapacağıq? Etanın üstünə xlor gəlirik. Nə alınıb? Təbii ki, bir etanın halogenli törəməsi alınacaq, hansısa. Bir də H-xlor alınacaq. Biz bilmirik neçə hidrogen xlorla əvəz olunub. Ona görə alınan halogenli törəmənin formulunu bilmirəm. Amma H-xlorun alınması mütləqdir. İndi 1,12 litr etan %5 moldur. %5 mol etan var. 7,3 gram H-xlor alınıb. Bu neçə moldur? H-xlorun 1 molu 36,5 gramdır. Verilib burada. Deməli 7,3 gram H-xlor 0,2 moldur. Baxın. Onda %5 və onda 2 1-in 4-ə nisbəti deməkdir. Deməli reaksiyada 1 mol etan varsa 4 mol H-xlor var. Aha, buradan artıq cavabı tapa bilirik. 4 mol H-xlor varsa 4 mol xlor reaksiyaya daxil olub və 4 hidrogen xlorla əvəz olunub. Yəni C2, H2, xlor 4 alınıb. Bizə deyir, neçə hidrogen xlorla əvəz olunub? 4. D variantı. Hansı reaksiyadan metan alınmır? Baxın, birinci reaksiyadan nə alınır? Bu hissə natrium karbonat şəklində ayrılır. Yəni natrium karbonat plus bu hidrogen də gəlib birləşir buradakı C2H5 radikalına, yəni C2H6 alınır. Bəli, buradan metan alınmır. İkinci reaksiya asetilenin alınma reaksiyasıdır. Kalsiyum hidroksid və C2H2 alınır. Bəli, buradan da metan alınmır. Üçüncü reaksiyada da birincidəki kimi bu hissə natrium karbonat şəklində ayrılır. Natrium karbonata çevrilir. Bu hidrogen də gəlir birləşir metil radikalına, CH3-ə çevrilib olur CH4. Buradan metan alınır. 1 və 2-dən alınmır. Cavab A variantıdır. 60-da da deyir, hansı reaksiyalardan metan alınır deyir bu dəfə. C2H6 yüksək temperaturda katalizator iştirakı ilə dehidrogenləşsə C2H4 və H2 alınar və yaxud C2H2 və 2 mol H2 alınar. Yəni ya etilen, ya asetilen alınar, metan alınmaz. İkinci reaksiyanı bayaqki testdə də yazdıq. Kalsiyum hidroksid və C2H2 alınır, metan alınmır. Üçüncü reaksiyada bəli, alüminium hidroksid və metan alınır. Alınır soruşur bu dəfə, yalnız 3 götürəcəm. Y variantı. 61-də nə deyir? Reaksiyası üçün hansı ifadə doğru deyil? Bu, Wurtz reaksiyasıdır. CH3 xlor plus natrium. 2 mol hərəsindən götürməliyik. Natrium xlor alınmalıdır, 2 mol. Və CH3, CH3-ə birləşərək etan əmələ gətirməlidir. Deyir ki, reaksiya məhsullarından biri bərk haldadır. Bəli, natrium xlorid bərk haldadır. Bu, doğrudur. Oksidləşmə reduksiya reaksiyasıdır. Doğrudur. Əgər reaksiyada bəsit maddə varsa, heç elementlərin dərəcəsinə baxmağa ehtiyac yoxdur. Mütləq oksidləşmə reduksiya reaksiyasıdır. C-də deyir, alken alınır. Xeyr, bu səhvdir. Alkan alınır.
Karbon zincirinin uzanmasıyla gelir. Bəli, iki qat uzanır zincir. Etan alınır. Bəli, bu da doğrudur. 62. Reaksiyası üçün hansı ifadələr doğrudur? Görək nə alınır bu reaksiyada? CH3 COO natrium plus natrium OH. Bayaq da bir testdə bunu göstərmişdim. Bu hissə birləşərək natrium karbonata çevrilir ve hidrogen gelir metil radikalını metan gazına çevirir. Həcm azalır mı? Xeyr, başlangıcda iki bərk maddə var. Məhsulda isə biri bərk, biri qazdır. Deməli, qazın həcmi daha çoxdur. Həcm artır. Bu səhvdir. Adi şəraitdə gedirmi? Xeyir. Oksidləşmə reduksiya reaksiyası deyil, deyir. Baxaq görək. Xeyir, oksidləşmə reduksiya reaksiyasına oxşuyor. Aha, doğru olan nədir? Reaksiya məhsullarından biri qazdır. Metan. Qazdır da. Cavab Y-dir, doğrudur. Adi şəraitdə getmir. Oksidləşmə reduksiya reaksiyası deyil. Bu səhvdir, oksidləşmə reduksiya reaksiyasıdır. Çünki karbonun dərəcəsi dəyişir. Sonra nəyin dərəcəsi dəyişir? Elə karbonun dərəcəsi dəyişir. Etan alınır. Fikri səhvdir. Metan alınır. Bunları da silirəm. Reaksiya məhsullarından biri qazdır. Bu doğrudur. 63-də deyir, butandan izobutan alınır. Butan nədir? Normal butan, yəni düz zənciri olan 4 karbonlu alkandır. İzobutan isə butanın izomeridir. Quruluş izomeridir. Dəyişən nədir? Karbon atomunun valentliyi dəyişmir. Ümumiyyətlə, karbonun valentliyi bütün üzvü maddələrdə 4'dür. Karbon zəncirinin uzunluğu dəyişir. Bəli, özünüz də gördünüz. Hidrogen atomlarının sayı dəyişmir. Hər ikisində 10 hidrogen var. Yalnız 2 doğrudur. D variantıdır. 64. Butadien 1-3 reaksiyasında dəyişən nədir? Butan S4H10'dur. Butadien isə alkadienlərin ikinci nümayəndəsidir. Yəni S4H6 formuluna malikdir. 2 molda hidrogen burada ayrılır. Dəyişən nədir? Karbonun valentliyi dəyişmir. Bayaq da dedim, bütün üzvü maddələrdə karbon 4 valentlidir. Karbon atomlarının hibrid vəziyyəti dəyişir. Bəli. Butadien 1-3'ün formulu, açıq formulunu yazıram. Bu şəkildədir. Və karbonların 4'ü de sp2 hibridləşmə formasındadır. Alkanlarda isə karbonlar sp3'dür. Deməli, hibrid vəziyyəti dəyişir, amma karbon atomlarının sayı dəyişmir, elə 4 olaraq da qalır. Dəyişən yalnız 2C variantıdır. 65. Hansı maddələr hidrogeni birləşdirmir? Pentan, etilen, propilen. Etilen və propilen birləşdirir. Deməli, bunlar alkendi, A variantını silirəm. Benzol birləşdirir, etilen birləşdirir, B variantını silirəm. Etan, propan, butan. Bəli, üçü də alkandır, üçü də doymuş karbohidrogendir, deməli birləşdirmirlər. D-də xlorpren, propilen, bunlar birləşdirirlər, doymamışdılar. Aseton birləşdirir, etilen birləşdirir. Y-də də doğru cavab yoxdur. 66'da deyir ki, CnH2n plus 1 formuluna uyğundur. Yəni, alkil radikalı harda var? C7H15. 7 vur 2 plus 1, 15 edir. Bəli. 67. Hansı reaksiyada alkan alınır? A'da etan qızdırılır. Katalizator iştirakıyla dehidrogenləşdirilir. Dehidrogenləşdirilirsə, buradan daha artıq alkan alına bilməz. Ya alken, ya alkin alınacaq. B-də kalium gəlib xloru qopardacaq. OH da gəlib qonşu karbondan bir hidrogen qopardacaq. Alınacaq kalium xlorid plus su və propilen CH3, CH, CH2. Yəni alken alınacaq. Alkan deyil bu. C variantında sing metalı qonşu karbonlara birləşmiş xlorları özünə birləşdirəcək. Sink xlor 2 alınacaq və yenə də alken
yaranacaq. Bu da alkanın alınması deyil. D variantı isə Wurst reaksiyasıdır. Buradan təbii ki 2 mol natrium xlorid alınacaq və 2 dənə C3H7 radikalı bir-birinə birləşərək alkan əmələ gətirəcək. Y-dəki reaksiyanı da bayaq yazmışdım. Kalsium hidroksid və C2H2 alınır. 68 hansı reaksiyada alkan alınar deyir. Yenə də çox uzatmıram söhbəti. A-dakı reaksiya alkenin alınmasıdır. B-də alkin alınır. C-də alken alınır. D-də alkan alınır. Y-də alken və ya alkin alınacaq. 69. Molekulunda cəmi 14 atom olan alkanın neçə izomeri var? Cəmi 14 atom hansı alkanda var? C4H10'da var. 4 karbon 10 hidrogen. Və C4H10'un neçə izomeri var? Bir normal butanı var. Bir də 2 metil propan var. Yəni 2 dənə izomeri var. Molekulunda cəmi 17 atom olan alkanın bəs neçə izomeri var? Bu da C5H12'dir. Biri normal pentandır. Biri olsun 2 metil butan. Biri də 2-2 dimetil propan. Yəni 3 dənə izomeri var. 71. Alkan və alken. Əgər hələ alkenləri keçməmişsinizsə, bu sualı yazmaq sizin üçün çətin ola bilər. Karbon atomlarının sayı bərabərdir. Atomların ümumi sayının nisbəti 7/6 kimidirsə, alkanda deyir neçə karbon var? Alkanın formulu CnH2n+2-dir. Alkenin formulu CnH2n-dir. Molekulda atomların ümumi sayı. Alkana baxsaz, görərsiniz ki, n sayda karbon var, 2n+2 sayda hidrogen var. Deməli, atomların ümumi sayı 3n+2-dir. Alkende isə n karbon, 2n hidrogen. Yəni, ümumi sayı 3n-dir. Onu da belə eləyək də. 3n+2-ni böləcəyik 3n-ə. Cavab olacaq 7/6. Yəni 21n bərabərdir 18n+12-yə. 3n bərabərdir 12-yə, n bərabərdir 4-ə. İndi baxaq. C4H10 və C4H8. Birində 14 atom var, birində 12 atom var. 14-ü 12-yə böləndə həqiqətən də 7/6 alınır. İndi biz karbonun sayını tapmalıydıq, o da 4 olacaq. 72. Normal pentan molekulundan 2 ədəd metilen qrupu qoparıldıqda hansı maddə alınar? Normal pentan 5 karbonu olan açıq zəncirli pentandan söhbət gedir. 2 dənə metili qopardırıq. Baxın, məsələn, bu ikisini qopartdım. Yerdə neçəsi qaldı? 3-ü qaldı. O nədir? Propan. D variantı. Normal oktandan 4 ədəd CH2 qopardıram. Oktan nədir bəs? C8H18. 4 dənə karbonu çıxsam nə qalar? 4 dənə karbon qalar. C4H10 olar. O da butandır. Normal butan. B bəndi qalar. 74. Molekulunda 12 hidrogen atomu və 1 ədəd üçlü karbon atomu olan alkanı səmərəli üsulla deyir adlandırın. Səmərəli üsulla. 12 hidrogen atomu varsa bu C5H12-dir, pentandır. Bir dənə də üçlü karbonu var. Bu olsun üçlü karbon. Belə olanda 4 karbon oldu. Birini də artırsaq 5 karbon olacaq. Hidrogenləri də yazsaq. Yazmaya da bilərik. Vacib deyil. Amma yazaq. İndi səmərəli, rasional üsulla adlandırmaq üçün ən çox şaxələnən karbonu mərkəz olaraq götürüb adına metan deyəcəyik. Və həmin karbona birləşən radikalları kiçikdən böyüyə doğru sayacaq. Buna 2 dənə metil radikalı birləşib, 1 dənə də etil radikalı birləşib. Onda 2 metilə deyəcəm dimetil, etil, ən sonunda da mərkəz olaraq seçdiyimiz metanı deyəcəyik. Dimetil, etil, metan cavab D variantıdır. 75-də bu cürdür. Molekulunda 14 hidrogen atomu
olan alkandan söhbət gedir. Bu hansıdır? 14 hidrogen C6H14 de var. Bir tane de dördlü karbonu var bunun. Dördlü karbon 4 tane birleşen 4 tane karbona birleşen karbona diyeceğiz. Şimdi bu oldu 5 karbon. Birini de artırsak olacak 6 karbon. Bəli, bir tane dördlü karbonumuz var. Şimdi bunu da yine səmərəli üsulla adlandırmalıyıq. Hidrogenlerini de yazaq. Her şey tam olsun. Yine merkez olarak en çok şaxalanan bu karbonu götüreceğim. Ona birleşen radikalları küçükten büyüğe doğru sayacağım. 3 tane metil birleşip. Demek diyecek trimetil. Bir tane etil birleşip. Burada görürsünüz. Trimetil, etil. En sonunda da merkez olarak metanın adını diyeceğim. Trimetil, etil, metan cevap B variantıdır. 76 alkan X. Nisbi molekul kütlesi 72'dir. Bir tane de üçlü karbonu var. Beynəlxalq nomenklatura ile bu defa adlandıracağız. Alkanların emeri 14M plus 2 ile hesablanır. 72'ye beraber eləsəm 14M beraberdir 70'e, M beraberdir 5'e. C5H12'den söhbət gedir. Ve bunun bir tane üçlü karbonu var. Bayağı da bu maddeni yazmıştık. 4 karbon oldu. Birini de artıraq olsun 5 karbon. Bir tane üçlü karbonu var. Şərti qorumuşuq. İndi alınan bu alkanı beynəlxalq üsulla adlandıracağıq. Hidrogenlerini de yazım. Yani hidrogeni yazmak şart değil ama her ihtimal karşı yazıram. Uzun zincir seçecek beynəlxalq adlandırmada. Baxın, bayaq səmərəli adlandırma soruşurdu. İndi beynəlxalq adlandırma soruşur. Ona göre şartı dikkatle oxumaq lazımdır. Səmərəli soruşursa beynəlxalqı tapmaq səhv olacaq. Beynəlxalq adlandırmada uzun zincir seçirik. Şaxa yaxın olan tərəfdən, yəni burada sol tərəfdən rəqəmləyirik. Və şaxənin adını deyəcəm. İkinci karbona metil birləşib, uzun zəncir də butan zənciridir. Deməli, 2 metil butan olacaq bizim doğru cavabımız. 77. Alkan X-dir. Yenə də nisbi molekul kütləsi 72-dir. Deməli, söhbət C5H12-dən gedir. Tekrar tapmıram. Yuxarıda tapmışdıq. Baxın burada. İkili karbonların sayı bir dənədir. C5H12-ni mən bu cür yazsam, ikili karbonların sayı 3 dənə olar. Yəni normal pentan şəklində yazsam, 3 dənə ikili karbon var. Baxın, bunlar ikilidirlər. Amma şərtdə deyir ki, ikili karbon bir dənə olmalıdır. Ona görə bu izomeri götürə bilərəm. Bəli, belə olan halda İkili karbon bir dənə olacaq. Və səmərəli üsulla bu dəfə adlandırmalıyıq. Ən çox şaxələnən karbonu mərkəz olaraq götürürəm. Ona birləşən radikalları kiçikdən böyüyə doğru sayıram. İki dənə metil var. Deməli dimetil. Söhbət bunlardan gedir. Söhbət bu metillərdən gedir. Dimetil. Və bir dənə də etil var. Dimetil, etil, metan şəklində səmərəli adlandıracağıq. B variantı doğru cavabdır. 78. Qaynama temperaturunun müqayisəsindən söhbət gedir burada. Deməli, verilən alkanların 3-ü də C5H12-dir. Və biz bilməliyik ki, alkanlarda şaxələnmə artdıqca qaynama temperaturu azalır. Deməli, heç şaxəsi olmayan alkanın qaynama temperaturu daha çoxdur. A böyüktür B'den. B böyüktür C'den. Cevap A variantı olacak. Yine tekrar edirəm. Şaxelenme arttıqca alkanlarda kaynama temperaturu artır. 79. Alkandı. Molekulunda SP3 hibrid orbitallarının sayını ve sigma rabitelerin ümumi sayını tapıp toplamalıyıq. Alkanın formulu CnH2n plus 2'dir. N sayda karbon var. Karbonların hamısı SP3 hibridləşməyə malikdir. Yəni, hər karbonun 4 hibrid orbitalı var. Deməli, N sayda karbonun da 4N sayda hibrid orbitalı var. Təkrar edirəm. N sayda karbon var. Bütün karbonlar SP3-dür. Və hər SP3 hibridləşmədən 4 hibrid orbital alınırsa,
N sayıda karbonun 4N sayıda hibrit orbitali var. sp3. Sigma rabitelere bakalım. Karbonla karbon arasında sigma rabiteler karbonun sayından bir vahit azdı. Yani N sayıda karbon varsa N çift bir sayıda da olanın arasında sigma rabite var. Karbonla hidrojen arasındaki sigma rabitelerin sayı hidrojenin sayına beraberdi. 2N plus 2. Toplam sigma rabitelerin sayı 3N plus 1'e beraberdi. Yani 4N plus 3N plus 1 eliyor. 7N plus 1 cevap D varyantı olur. 80. Alkan verilip molekulunda karbonlar arası sigma rabitelerin sayı en çok 1'di. Alkanın moleküler kütlesini tapmalıyız. Normalde alkanlarda karbonlar arasında sigma rabitenin sayı en çok 1 olmalıydı. Bize en çok 2 verilip. Alkanın moleküler kütlesi normalde 14N plus 2 ile hesaplanır. Ama göresen bizim sualda alkanın moleküler kütlesi neyle hesaplanır? Nece hesaplanacak? Bakın, normalde en çok bir sayıda sigma rabite var karbonların arasında. Ama bizim meselede bu rakam bir vahit küçültilip. Yani en bir vahit küçültilip deyirik buna. Onda 14N plus 2'de de eni bir vahit küçülteceğiz. Enin yerine en çok 1 yazacağız. Cevap budur. 14N çık 14 plus 2. 14N çık 14 plus 2. Neçe olur bu? 14N çık 12 olur. Yani S varyantı doğru cevap olacak. 81'de deyir hansı reaksiya zencirvaridir? Halogenle əvəz olunma zəncirvaridir. Hidrogenler bir-bir əvəz olunur. Cevap A variantı. 82'de deyir hansı reaksiya getmir? A bəndi. Alkan H klorla birləşməz. Alkan ümumiyyətlə heç nəylə birləşməz. B variantı, C, D bunlar doymamış karbohidrogenlerin birləşmə reaksiyasıdır. Y variantında ise alkanın halogenle əvəz etməsi baş verir. O da birləşmə deyil yani. 83'te deyir alkanlar hansı maddelerle reaksiyaya daxil olur? Natriumla daxil olmur. Aha, burada neyi çaşdırmırıq? Biraz çaşdırıcı sualdı bu. Natriumla reaksiya var. Wurtz reaksiyasıdır. O reaksiyada alkan başlangıç madde değil. O reaksiyada alkan məhsuldur. Başlangıç madde alkil halogenitdir. Yani o reaksiyada natriumla reaksiyaya giren madde alkan yok, alkil halogenitdir. Alkanın özü natriumla reaksiyaya girmir. Klorla reaksiyası var alkanın. Əvəz etmə reaksiyasıdır. Bunu götürməliyik. Hidrogenler ne kadar hidrogen varsa alkan maksimum o kadar klorla əvəz etmə reaksiyasına daxil ola bilər. Alkanın oksigenle reaksiyası da var. Yanma reaksiyası deyirik. Həmçinin oksidləşmə reaksiyası da var. Natrium OH-la reaksiyası yoxdur. Hə, belə bir reaksiya var. CH3COO natrium plus natrium OH. Ama bu reaksiyadan alkan alınır. Natrium karbonat plus CH4 alınacak. Burada alkan reaksiyaya daxil olmur. Ha, alkan alınır burada. Birincide olduğu kimi dördüncü de sizi çaşdırabilir. Cevap 2, 3'tü. S variantıdır. 84 ne deyir? Alkanlarda izomerleşme reaksiyası zamanı ne değişir? Mesela izomerleşme reaksiyası. Butan, alüminyum klorid katalizatoru ve temperatur vasıtasıyla izobutana çevrilir. Yani 2 metil propana çevrilir. İzomerleşme reaksiyası budur. Ne değişir? Molekul kütlesi xeyir. Her ikisi S4H10'dur. Bu değişmir. Atomların birleşme ardıcıllığı. Hə, bax bu değişe bilər. Bəli, karbon zənciri değişir. B variantı doğrudur. Molekulda atomların sayı değişmir. S4H10 elə S4H10 olarak da kalır. Atomlar arasında rabitelerin ümumi sayı da değişmir. Bu da eyni kalır. Karbonun valentliyi de üzvü maddelerde ümumiyyətlə həmişə 4'dür. Bu da değişmir. Cevap oldu B variantı. Bu video için bu kadar bəsdir. 84'te dayanırıq. Növbəti videoda 85'ten devam edeceğim. Görüşene dek helalik.